Salam əsker! Salam! Bugün sen hərbi and içib Azərbaycan silahlı qüvvələrinə daxil oldun. Bugündən etibarən sənin həyat borcun Azərbaycan ordusuna, xalqına sadiq olmaq, Azərbaycan Respublikasının mənafeyini, suverenliyini, ərazi bütövlüyünü şərəflə qorumaq və bundan ötürü nə qanını, nə də canını əsirgəməmək, səmimi, cəsur, intizamlı olmaq, hərbi sirri verməmək, hərbi nizamnamələrin tələblərini yerinə yetirmək, komandirlərin və rəislərin əmrlərinə sözsüz tabi olmaq, hərbi işini vicdanla öyrənmək, əcdadlarımızın hərbi işlərini şərəflə davam və inkişaf etdirmək, əldə silah, hər an vətənin müdafiəsinə qalxmağa hazır olmaqdır. Çünki sən Azərbaycanın şərəfisən. Sən Azərbaycanın ərazi bütövlüyü. Çingizi, Allah verdini, mübarizi və yüzlərlə şəhidlərimizin intiqam alınırsan. Sən Azərbaycan əskərsən. Sən Azərbaycan ordususan.